Xeyr. Səbəbi nədir? Özümə uyğun iş yoxdur. İxtisasınız nədir? Oxumamışam axı. Bizə şaxtasınız. Özümə uyğun, rahat bir iş. Daha evvel iş təcrübəmiz olub. İş təcrübəm olub, bəli. Hansı sektorda? Ticarət. Birini işləmək istəmirəm. Səbəb nə? Bəs necə keçinirsiniz işsiz vəziyyətdə? Öz işimi qururam. Öz işimi, bilmək olar. Elə eləyirəm ki, mən kimin üçün işləmirəm də. Elə bir sistem qurub ki, o sistem mənə işləyir. Mən belə fikirləşirəm ki, ümumiyyətlə, nə Azərbaycanlı, ümumiyyətlə dünyada insan övladı kimin üçünsə qul deyil ki, geçsin, kimin üçünsə işləsin. Yəni, ağa qul münasibətlərində insana iştirak eləməyi, yəni insan bu üçün yaranmayıb. İnsan yaranıb ki, özü burada sahibi olsun, öz dünyasının sahibi olsun, öz həyatının sahibi olsun, öz həyatını qursun. Necə rəssam şəklini çəkirsə, nəyinsə, insan da öz həyatının şəklini çəkməyi, öz həyatının yaradıcısı olmalıdır, rəssam öz tablosunun yaradıcısı olduğu kimi. İnsan orada öz qazan sistemini qurmalıdır, insan orada öz ailəsini qurmalıdır, dostlarını qurmalıdır, gələcək karyerasını, maşınını, evini, nə bilim, hər neyini istəyir ruhi tərəfini, istəyir fiziki tərəfini. Gəlib kimin üçünsə işləmək, bir ay ərzində 300 manata özü, üzr istəyirəm, sözümə, ucuz satmaqdır. Kimin üçünsə karyerasına sən gəyib orada qulluqçuluq eləyirsən. İstəyir, bu əvvəl tarlada baş verib qamçı altında, indi prosto müasir ofislərdə xalçanın üstündə baş verib bula. O qamçı da var da, maaşı keçəcəyəm, nə bilim, nəyini edəcəyəm, həmin qamçı da. İnsanlara məsləhət görə bilərsiniz, siz deyirsiniz. İnsanlara məsləhət, qazanıram. Məsəl üçün, mən bir müddət Koreyada yaşamışam, Cənubi Koreyada, Seul şəhərində. Bizdə hamı iş axtarır. Hamı iş axtarır ki, iş olsun, işləyə. Koreyada heç kim işləmək istəmir. Çünki onlar hər biri, ailə mədəniyyəti var cəmiyyətdə. Hamı öz biznesini qurur. Ailədə birliyi var. Ailə mədəniyyəti hələ özü birliyi nümunəsi göstərir bunda ki, birləşib öz işlərini qururlar. Mən olmadım, mənim üçün bacım görür. Bacım olmadı, qardaşım görür. Bir-birimizə vuruşat eləyirik, ruslar demişdir. Onlar hər biri, xalq bunu tələb eləyirdi ya, hökumət də məcburdur buna kömək eləsin. Hökumət də məcburdur ki, şərait yaratsın ki, fərdi sahibkarlar öz işlərini görsün. Ona görə orada fərdi sahibkarlara böyük dəstək var. Ancaq bizdə hamı qulluqçuluq eləmək istəyir, hökumət də məcburdur olaraq iş düzüb qorsun. Burada problem hökumətdə, problem şimdə, problem hər bir fərdin özündədir ki, mən istəyirəm ki, gəlim kimin seçdiyim, mən 300 manat versin. Çünki bunun üçün əziyyət çəkmək lazımdır. Lapatqanı mənə, vedirən ora apar, burada yaradıcılıq lazımdır. Burada prosto sənə nə dilə yiyə biləyirsən. Ancaq öz işini qurmaq üçün sən kreativ insan olmalısan. O çətindir o işi. Ona görə bizimkilə asana qaçırlar. Xeyr. İnusu soxuram. Belə yayda hərdən birdən işləmişəm. İşləyirsiniz? Xeyr. Niyə? Universitetə ikinci kursda oxuyuram, gün ortası mənə iş vaxtı yəni uyğun ola bilmir. Uyğun iş tapa bilmirəm. Uyğun iş olsa... İşləyirsiniz? Bəli, işləyirəm. Restoranda işləyirəm. Hansı işinizdə? Orta, o qədər də yox. İşləyirsiniz? Xeyr, hal-hazır tələbəyəm. Biz istəyərdiniz tələbə ola-ola işləmək, yəni iş tapa bilərdiniz. Əlbəttə ki, portdaim işlər var. Dərsdən sonra işlər istəyərdim. Yararlanırsınız bundan, yoxsa... Hal-hazırda yox, amma yararlanmaq fikrindədir. Sizin fikrinizdə Bakıda bir tələbənin part-time iş tapması nə dərəcədə çətindir, yoxsa asandır? Xeyr, Bakı şəhərində part-time iş tapmaq tələbə üçün, bacarıqlı tələbə üçün yüksək səviyyədə var, sərfəli təkliflər var. Sadəcə olaraq tələbə özü, özünə əziyyət versə, bir balaca... Yəni, heç kim gəlib o sənə deyəsi deyil, gəl qadan-qadan başına dönün məndən işdə. Yəni, özünü istəyirsənsə, çalışırsansa, Allah deyəsəndən hərəkət, məndən bərəkət. Bu qədər.